Ay uzun saç, kara göz, ağıllı kukla mənim. Gəl əlifbayı oxuyaq, sən sakit ol məməllim. Bir də görüm, ay gözəl kukla. Yoxsa səninlə danışmaram, yoxsa səninlə danışmaram, Atam alıb mənim üçün rəyli kitab və dəftər. Kitabıma bax budur, gözəl-gözəl çəkillər. Ağzını açsan, gözləyirəm mən. Nə tənbəl qızsan, niyə demirsən? Nə tənbəl qızsan, niyə demirsən? Bax, kim dərsini bilməsə, alacaq içi.